Ukraynalılar 9 may səhərini həyəcan siqnalı ilə açıblar. Belə ki, Rusiya ordusu Ukrayna ərazisinə dəniz və havadan qanadlı raketlərlə hücum edib. Wagner silahlı qrupunun rəhbəri Yevgeni Prigojin Ukraynanın yaxın gələcəkdə əks hücum əməliyyatına başlayacağını açıqlayıb. Qrupun rəhbəri həmçinin Rusiyada keçirilən parad öncəsi Prezident Vladimir Putinə növbəti ultimatum verib. Ukrayna yaxın gələcəkdə əks hücum əməliyyatına başlayacaq. Bunu Wagner silahlı qrupunun rəhbəri Yevgeni Prigojin deyib. O bildirib ki, Ukrayna silahlı qüvvələri artıq Bakhmut istiqamətində cinahları yarır. Rəhbəri həmçinin Rusiyada keçirilən parad öncəsi Prezident Vladimir Putinə növbəti ultimatum verib. O, öz Telegram kanalında yaydığı videoda bugün Moskvada keçirilən parad başa çatana qədər döyüş fürsatı ilə təmin olunmasa cəbhədəki acınacaqlı vəziyyətlə bağlı əsl həqiqəti söyləyəcək video yayımlayacağını bildirib. Fürsatla bağlı vəziyyət.